Bu ilin əvvəlindən xaricdə yaşayan blogerlər Mehman və Emin Hüseynovlar, Qabil Məmmədov, Alyona Əliyeva barədə müxtəlif internet platformalarında böhtan xarakterli məlumatlar yaymağa başladılar. Hətta Mehman Hüseynov canlı yayımların birində bir neçə saniyəlik şəkil fraqmenti nümayiş etdirdi. Bu saxta video materiallar hardan alınıb? Blogerlər videoları müəyyən adamlardan aldıqlarını deyirlər. Bəs bu adamlar kimdir? Bu suallara az sonra cavab verəcəyik. Gəlin ardıcıllıqla gedək. Blogerlərin internetdə qarayaxma kampaniyasına başlaması ilə təxminən eyni vaxtda Azərbaycanın yüksək vəzifəli şəxsləri ilə bir nəfər öz sosial media hesabları, elektron poçt və xaricdə qeydiyyata alınmış telefon nömrəsi üzərindən əlaqə saxlamağa çalışır. Xarici ölkədə olan bu şəxs həmin adamları güya Alyona Əliyevaya məxsus olması iddia etdiyi kadrlarla şantaj edir. Bu görüntüləri yaymamağının müqabilində 5 milyon avro tələb edir. Faktla əlaqədar Dövlət Təhlükəsizliyi Xidmətində Cinayət Məcəlləsinin müvafiq maddəsi üzrə cinayət işi başlanılır. Əməliyyat nəticəsində bu cinayət əməlini törətməkdə şübhəli bilinən Azərbaycan vətəndaşı F.S. saxlanılır. İstintaqa ifadəsində o, cinayəti törətdiyini etiraf edir və detalları danışır. Qeyd edək ki, saxlanılan şəxslə bağlı məhkəmə hökmü olmadığından biz reportajda onun adını çəkmirik və üzünü də göstərmirik. Məhkəmə qərarı olandan sonra bu şəxsin kimliyi açıqlanacaq. 11 fevralda Mehman Hüseynovla mən əlaqə yaratmaq istədim və Facebook səhifəsində, Sancaq Media səhifəsində ona mesaj göndərdim ki, xahiş elədim ki, o mənə həmin bu xanımın şəxsi həyat videolarını göndərsin, yaxud şəkillərini göndərsin. Həmin günü, yəni çox qısa zamandan sonra Elman Əliyev və Zəki bəy Səlimov həmin materialları mənə atdılar. Və hətta Elman Əliyev mənə 2 video atmışdı və mən onları baxandan sonra mən inanmadım ki, bu doğru videolardır, bu fake videodur. Bu Mehman Hüseynovun ondan gələn, onun vasitəsilə yayılan videolardır. Bu informasiyanı əldə edəndən sonra fevralın 11-də mən Facebook səhifəmdən Mehriban xanım Əliyevanın Facebook səhifəsində, ondan sonra Arzu Əliyevanın Facebook səhifəsində və Leyla xanım Əliyevanın səhifəsində orada mesaj yazdım ki, mənim əldə etdiyim müəyyən materiallar var Alyona xanımın şəxsi həyatından və mən işarə etdim ki, əlaqə saxlamaq istəyirəm onlarla. Ancaq heç bir reaksiya olmadığına görə fevralın 15-də mən görəndə ki, deməli, mənim mesajlarıma cavabı olmadı. Qərara gəldim ki, məktub yazım və Heydər Əliyev fonduna, saytına ora girərək, orada müraciət bölməsində məktub yazdım, orada öz e-mailimi qoydum və telefon nömrəmi qoydum. Bu şərtlərimi təzədən təkrar elədim. Mənlə Messenger vasitəsilə onların adamları əlaqə saxlasınlar. Bunu eləməsələr, mən artıq bu informasiyanı, məlumatları bütün dünyaya yayacağam. Deməli, informasiya agentliklərinə, səfirliklərinə, parlamentlərinə və s. Təxminən ayın 18-i mən deməli, Cavid Qurbanovla əlaqə yaratmağa nail oldum. Cavid Qurbanovla biz Telegram Messengeri ilə əlaqə qurduq, orada danışıqlar apardıq. Mən Cavid Qurbanova şərtimi səsləndirdim. Dedim ki, mən 10 milyon avro tələb etmək istəyirdim, ancaq deməli, fikrimi dəyişdim və bu iş tez olsun deyə mən 5 milyon avro tələb elədim. Saxlanılan şəxs etiraf edir ki, bu görüntüləri ona Mehman Hüseynov və Qabil Məmmədova yaxın olan Elman Əliyev və Məmmadzəki Səlimov veriblər. Şübhəli şəxsin telefonunda bu adamlarla danışığının audio yazısı da aşkar edilib. Mehman, salam, necəsən? Nə var, nə yox?
narahat eləyən səndən bir dənə xahişim var. Nəsə o şəkli tapa bilmirəm. Bir dənə o şəkli qardaşsan, bir dənə mənə göndər də. Elman bəy, bu qız bəyəm Alyonadır, nəsə belə burnu oxşayır, gözləri də я просто не понял, у нее на старых фотографиях карие глаза, а на новых фотографиях голубые глаза. И в этой она на фотке не так уж похожа. Честно, вот немножко это видео подозрительно. Я сейчас не дома, на улице. Я домой пойду, я тебе, сколько у меня фотка есть ее, который в Ютубе был, пошлю. Это не просто с улицы фотография, это очень, это целый большой сериал, оттуда фрагмент. То, что она, это 100%. Saxlanılan şəxsin telefonunda olan görüntülərin təhlili göstərib ki, onlar 18+ xarakterli saytlardan götürülüb. Kadrda olan isə bu tip saytlarda Amber Lulu ləqəbi ilə tanınan qadındır. Onun əsl adı, yaşadığı ünvan istintaqa məlumdur. Həmin qadının açıq sosial media hesablarında kifayət qədər şəkli var. Başqa sözlə, Alyona Əliyevaya qarşı aparılan bütün kampaniya böyük yalan üzərində qurulub. Bunu kampaniyanın təşkilatçıları, özlərini bloger adlandıranlar əlbəttə ki bilirlər. Onların belə davranışlarına qiyməti qoy hamı öz vicdanına uyğun formada versin. Amma bu işdə hələ bir sıra qaranlıq məqamlar qalır. Bu videoları özünü bloger adlandıran şəxslərə kim ötürüb? Saxlanılan şəxsin telefonunda tapılan audio yazının daha bir hissəsini təqdim edirik. Salam. Başa düşmək lazımdır burada. Yəni burada anlamaq lazımdır ki, düymə hardan basılır. Yəni haradan icazə verirlər də. Bu məsələnin Mehman tərəfindən ortalığa deyilməsi, qoyulmasına icazə verilir. Başa düşürsən? Bizə də icazə verilir ki, yəni bunu biraz qabardaq, biraz eləyək və yayaq, bunacan. Çünki bilirsən ki, yəni ki, burada kimsə nəyisə artıq dərəcəyə qoysa ortalığa vurulacaq. Yəni bunu sən gözəl başa düşürsən və gözəl də bilirsən. Yəni ki, aparılan oyunlarda kimə hansı rol verilir və haradan icazə verilir məsələsi. Bu çox geniş, dərin bir söhbətdir. Ona görə mən belə qısaca üzdən deyirəm. Çünki bilirəm ki, sən bunları bilirsən, ona görə səndən bu adı söhbət edirəm. Bu günləri biz, yəni ki, o icazə verilən xəttəcən gedirik də, oradan o önə keçəcək, bu çox olduqca çətin bir vəziyyət yaradır. Çünki bu rejimə artıq yuxarıdan düyməsi basılır ki, bu rejim dəyişilməlidir. İndi hansı formada, hansı formatda dəyişilməlidir? Sualı durur ortada. Yəni bizə icazə verəcəklərmi biz dəyişək, ya kimisə gətirəcəklər dəyişməyə? Ona görə mən həmişə söhbətdən nə deyirəm? Deyirəm, böyük siyasətin içində oyun qurmağı lazım, bacarmaq lazım. Əgər biz oyun qura bilsək bu böyük siyasətin içərisində, o başqa məsələ. Onda biz udarıq. Yox, oyun qura bilməsək, onda başa düşsən, cəmaətin gözünün qabağına elə bir insan çıxartacaqlar ki, onun ətəyində namaz hamı qılmağa hazır olacaq. İcazə verən kimdir? Hakimiyyət dəyişikliyinə qərarı kim verib? Öz təbirlərincə desək, yuxarıda oturan kimdir? Hansısa xaricdə oturan şəxs və qüvvə kimdir ki, Azərbaycanda hakimiyyət dəyişikliyinə qərar versin? Həmin qüvvəni güclü və qalib Azərbaycanın hakimiyyəti niyə qane etmir? Bu, artıq tamam başqa bir araşdırmanın mövzusudur. Sual yarana bilər ki, biz niyə bu mövzuda məhz indi danışmaq qərarına gəldik? Niyə görə biz buna qədər olan bu cür şantaj hallarından danışmamışıq? Əvvəl bu cür videolar peyda olanda sosial şəbəkələrin gücü, müasir texnologiyaların inkişaf səviyyəsi indiki kimi deyildi. Həmin zaman belə mövzunun efirdə işıqlandırılması, onun daha geniş yayılması demək idi. İndi isə sosial şəbəkələrin yayılma səviyyəsi, habelə bu cür videoların quraşdırılması texnologiyası güclü inkişaf edib və indi bu tip şantaj materialları artıq aktiv və geniş yayıla bilir. Məhz buna görə biz bu videonu təksib edən material hazırladıq. Hesab edirik ki, cəmiyyətdə tutduğu mövqedən, siyasi mənsubiyyətindən, cinsindən asılı olmayaraq heç kimə qarşı belə addımlar atılmamalıdır. Xüsusilə də qadına qarşı şantaj yol verilməzdir. Qadın Azərbaycan cəmiyyətində
daim müqəddəsdir. Qızımızdır, anamızdır, bacımızdır. Bu, əsrlər boyu bizim milli dəyərimiz olub. Qadına ləkə atılanda, bu palçıq bütün cəmiyyətin üzərinə atılır. Bugün bir qadının ünvanına atılan iftira və böhtana göz yumacağıqsa, sabah bunun bütün cəmiyyətə yayılacağı ehtimalı var. Bunun qarşısını bugün hamımız, bütün cəmiyyət olaraq almalıyıq.